tək o filmdə deyirəm, mən tək kontrabasta. Mənim bu dünən Kənan bəy bir gözəl söz dedi, biz bir məkanda çıxış edirik. Yəni danışa bilir Kənan bəy əslində. Dünən mənə dedi ki, Afət xan, mən də bu şeyləri gördüm, mənə bir cümlə dedi. Dedi ki, sizin məntiqiniz, ağlınız, savadınız bu qədər yükün altından sizi alnı açıq çıxartmağa kömək elədi dedi. Şəxsən dedi, bir yəni heç yerdə mən büdürəmədim. Baxın, bilirsiniz nələr tələlər qurmaq istəyirlər, nələr oyunlar. Burada dərinlikləri biz pul da dövrəyə girib, adam da tutublar. Bəli, siz bilmirsiniz mən hansı vəziyyətə çatdım ki, affekt vəziyyətə düşdüm mən o açıqlamanı edəndə. Mən orada məsələlər var. Bir adamı öyrədir, deyir Gürcüstanlıyam filan kəs. Amma Gürcüstan ləhcəsi yox, bakılıca danışır. Bakı adamıdır. Yəni Bakı ləhcəsi ilə danışır. Görüşə bilmədiyiniz yəni şantaj şantaja artıq hazırlanan mənim də alnım açıqdır. Mənim alnım açıq olmasa, bilirsiniz, sakitcə mumluyub oturaram. Deməli, alnım açıqda. Aydan arıq, sudan durur. Bəs qorxmurlar ki, sizin bildikləriniz var? Elə düşünmədilər ki, mən bu dərəcədə bunu açıqlayaram. Mən də artıq, bilirsiniz, meymunun su boğazına yılanda basır balasını ayağının altına alır. Söhbət budur. Artıq təngə gəldik də, yəni elə bir vəziyyətə çatdı. Məndən əvvəl bir xanım sənətçi, o da etdi bu müraciəti, o qorxdu, tez dala çəkildi, dediyi açıqlamanı da sildi və sözündən döndü. Amma mən bir sözü danışana qədər onu yüz ölçüb bir biçirəm. Mən nə danışıramsa, hissiyyata qapılıb, emosiya qapılıb, məsələ danışmıram. Mən nə danışıramsa, yüz ölçüb bir biçirəm, 6 aydır xəbərdarlıq eləyirəm. Bu məsələlərlə bağlı 6 aydan sonra artıq bir məsələ var. Bilirsiniz, namus qeyrət məsələsi elə məsələdir ki, mən o məsələdən ötürü mən özümün ölümümə də razı olaram. İnsan həyata bir dəfə gəlir. İnsan həyata bir dəfə gəlir. Söz, söylümək hamını söylürlər. Tamam, tək, mən deyildim ki, hamı. Yəni, sizcə sizin üzərinizə bu qədər gəlməyin bir səbəbi? Amma sən məni şantaj elətdirərsənsə. Bəli, siz ona görə deyirəm ki, çəkən bilər. Siz mən çəkənləri 10%-ını bilə bilməzsiniz. Ay Afət xanım, səbəb nə deyə? Mən inanmıram ki, o səbəb yalnızca sizin uğurlu olmağınız olsun. Səbəb odur ki, insan xəstədir. Başı çatmır. Xəstədir, ciddi xəstəliyi var. Səbəb odur ki, səbəbin birincisi budur, xəstədir. İkincisi, mən manaqla niyə barışmışam? İkinci səbəb budur.